Çap gözlük bakış oxlarında paralelliğin pozulmasıdır. Paralellik pozulduğu zaman gözlerinin biri və yaxud da hər ikisi buruna doğru, gizgahlara doğru, yuxarı və yaxud da aşağı doğru yerini dəyişə bilir. Belə olan halda pasiyentdə həm görmə pozulur, iki görmə kimi problemlər meydana gələ bilər və eyni zamanda kosmetik olaraq da çap gözlüyü olan şəxsin narahat edir. Erkən yaşlarda bəzi formaları eynəklə müalicə oluna bilirlər, lakin əksəriyyətində cərrahi əməliyyat tətbiq etmək lazım gəlir. Cərrahi əməliyyatla çap gözlük tamamen ortadan qalxır, əməliyyat müddəti qısadır, narkozda həyata keçirilir və ağrısızdır.